Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Xalq artisti Zafak Bəşir qızı ötən gün Axşam Nöqtə Az obyektivinə tuş gəlib. Axşam Nöqtə Az xəbər verir ki, aktrisa İlçilik filminin qala gecəsinə katılıb. Bəşir qızı tədbirə həyat yoldaşı Əhməd Təhməzovla birlikdə gəlib. Qeyd edək ki, aktrisa bir müddət əvvəl xərçəngdən əziyyət çəkdiyini açıqlamışdı.